Bu gün efirimizin qonağı 238 nömrəli məktəbin informasiya təmayülü sinfinin həm şagirdləri, eyni zamanda da artıq şagirdlər statusundan da çıxıblar demək olar. Eyni zamanda da müəllimim. Demək ki, qalıb da. Günləri qalıb. Bəli. Demək, informasiya təmayülü sinfin sinif rəhbəri, informatika müəllimi Bahar Quliyeva, xoş gəlmisiniz. Və informasiya təmayülü sinfin şagirdləri Nərmin Cəfərova və Ayaz Babaşov. Xoş gəlmisiniz. Hər ikinizi şadlıq görməyə, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bahar xanım, gəlin biz sizinlə başlayaq söhbətə. Biz bilirik ki, informatika təmayülü siniflərdən danışırıqsa, bütün bunlar belə bir layihə altında həyata keçirilir. Rəqəmsəl bacarıqlar layihəsi. Öncə çox qısa bu layihə ilə bağlı məlumat verək. Söz gedən layihə bizim ölkəmizin hansı şəhər və rayonlarında keçirilir? Nə qədər məktəbli üçün və hansı siniflərdə təhsil alan məktəblilər üçün bu layihə əl çatandır? Əvvəlcə bizi buraya çağırdığınız üçün, dəvət etdiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Rəqəmsal bacarıqlar layihəsi Elm və Təhsil Nazirliyi ilə Alqoritmika Beynəlxalq Proqramlaşdırma Təşkilatının bircə həyata keçirdiyi bir layihədir. Layihə çərçivəsində şagirdlərimiz informasiya-kommunikasiya texnologiyaları sahəsində biliklərini artırır. Eyni zamanda proqramlaşdırmanın əsaslarını öyrənirlər, məntiqi təfəkkürlərini inkişaf elətdirirlər, alqoritmik bacarıqlarını yüksəldirlər. Yəni, bu baxımdan rəqəmsal bacarıqlar bizim təhsilimiz üçün əvəzsizdir, deyərdim. Eyni zamanda informatika fənninin də inkişafı üçün çox tövhələri var. Bu layihə Azərbaycanın demək olar ki, bütün bölgələrini əhatə eləyir. Amma sırf informasiya texnologiyalarını təmayül siniflərində təhsil alan şagirdlərimiz 4 bölgədədir. Bunlar Bakı şəhəri, Sumqayıt şəhəri, Gəncə şəhəri və Mingəçevir şəhəridir. Ümumilikdə 28 məktəbə əhatə eləyir və burada bəli, minə yaxın şagirdimiz həmin təmayül siniflərdə təhsil alırlar. Onlardan ikisi də bizim studiyamızda. Və mən istəyirdim tamaşaçılarımızın nəzərinə çatdıraq ki, bizim qonaqlarımızın arasında əyləşən Nərmin Cəfərova buraxılış imtihanlarından ölkə üzrə ən yüksək bal toplayan 53 nəfərdən biridir, düzdürmə? 53 nəfərdən biridir, sizi təbrik edirəm. Eyni zamanda da Ayaz bəyə də təbrik edirəm. Çünki Ayaz da 256 bal toplayır. Bu özü də böyük göstəricidir. Hər ikinizə uğurlu gələcək arzulayıram. Bu ilki nəticələr mühtəşəmdir. Həqiqətən də, valideynlərinizin də gözü aydın. Hal-hazırda evdə oturub, onları da salamlayırıq buradan. Övladlarınızla tam fəxr eləyə bilərsiniz. Nərmin, necə oldu ki, sizinlə başlayaq? Ümid edirəm ki, Ayaz burada centilmen kimi davranır, xanımla başlayaq da birinci. Necə oldu ki, məhz informatika təmayüllü sinifdə təhsil almağa qərar verdiniz? Bunun böyük səbəbi bizim aşağı siniflərdən rəqəmsal bacarıqlar layihəsi ilə işləməyimiz olub. Özünüzün marağı var idi buna? Bəli, var idi, amma bu marağı kəşf eləməyimiz səbəbkarı bu layihə oldu. Daha sonra 9-cu sinifə gələndə eşitdim ki, IT siniflərə daxil olmaq üçün imtihan keçirilir və qeydiyyatdan keçdim, imtihanı verdim və təmayüllüyə daxil oldum. 9-cu sinifdə siz IT sinifə keçid aldınız, hə? 9-da imtihan verir, 10-cu sinif və IT təmayüllü sinifdə başlayırıq. Aydın oldu, hə? Bundan böyük səbəbkarı təbii ki, Bahar müəlliməmizdir. Çünki dərslərin keçirmə prosesi o qədər yüksək səviyyədə maraqlı idi ki, həm də ki, ondan əlavə mən düşünürəm ki, mən sadəcə kitabdan oxusaydım həmin informasiya dərslərini, mən o qədər maraqlı olmazdı. Çünki biz dərslərimizdə bizim həm vəsaitimiz, həm də iş kitabımız kompüterlərdir. Biz orada dərslərimizi öyrənirik, daha sonra o tapşırıqları tədbiq edirik. Nə gözəl. Ayaz, siz necə oldu ki, IT sinifdə dərs almağa başladınız? Məndə elə oldu ki, 9-cu sinif və 8-ci sinifdə başqa fənlər üstə daha çox meylim vardı. İnformasiyanı bilirdim, informatikada fənnin necə olduğunu bilirdim. Sadəcə Bahar müəllimə mənə bu yolu göstərdi və daha maraqlı gəlməyə başladı. Bahar müəllimənin, necə deyim, keçdiyi dərslər və yaxud həmin Nərmin dediyi kimi, həmin alqoritmikada bizim elədiyimiz dərslər daha maraqlı gəldi. Ona görə də informasiya tərəfinə yönəldim. Nə gözəl. Bahar xanım, bir məqam maraqlıdır. Bax, sizin neçə illərə dəyənən pedagoji təcrübəniz var. Məsəl üçün, deyək ki, bir uşağın istedadı daha çox humanitar sahəyədir. Amma valideyni istəyir ki, o uşaq, məsəl üçün, elə informatika ya da riyaziyyat, fizika təmayülü sinifə getsin. Bu halda uşaqların içindəki potensialına deyil, öz məcburiyyətimizlə göndərən də hansısa sinifə, bunların uğur qazanmağına, gələcədə yüksək bal toplamaq
toplanmasına necə öz təsirini göstərir? Təbii ki, təsirini göstərir. Yəni, nə tövsiyə eləyərdiniz məsəl üçün burada valideynlərə? Odur valideynlərə ki, ilk əvvəl bu seçimi öz övladlarına buraxsınlar. Onlar məsləhət verə bilərlər. Hı-hı. Amma öz övladının hansı sahədə marağı varsa, hansı sahədə baza bilikləri varsa, ora yönəlmələri daha doğru olar. Məsələn, riyaziyyatdan baza biliyi olmayan şagird riyaziyyat üzrə gedərsə, o uğurlu bir yol seçməmiş olacaq. Çünki çox çətin bir sahədir. Ona görə də əvvəlcə baza biliklərinə və ən önəmlisi də öz marağına uyğun sahəni seçməlidir. Sevərək işlədiyin işdə daha çox uğur qazanarsa, nəinki məcbur vəziyyətdə. Sizin hər birinizin o işinə hazır ki, fəaliyyətinə olan sevgisi çox belə açıq-aşkar ortadadır. Necə keçirir dərsləri? Yəni, hansı qrafikdə keçirilir Barxan? Əgər təmayüz siniflərini soruşursunuzsa, bəli, bəli. Biz orada həftədə 5 dəfə dərs keçirik, həftədə 5 saat dərs keçirilir. Və təmayüz sinifində üstün cəhəti odur ki, onlar sırf gedəcəkləri ixtisas... Hər gün 1 saat onda... Ola bilər qoşa saatda keçilsin, bir aha. saatda keçilsin, o dərs qrafikimizə baxır. 5 saat dediniz ona görə, 5 gün 5 saat. Baxır şagirdlərin hı-hı. həmin günkü dərs qrafikinin yoğunluğuna bu baxır. Bu adətən sonuncu saata salınır, yoxsa ortaya xeyr, da? Xeyr, ortaya salınır. Aha. Çünki informatikada proqramlaşdırma çox məntiqi təfəkkür tələb eləyən bir sahədir. Ona görə şagirdlərin yorğun olmamağına önəm veririk. Və əsas məsələ də onlar sırf IT ixtisaslarına nədən imtihan verəcəklərsə, o fənləri keçirlər. Hı-hı. Artıq fənlər onlara tədris olunmur. Təmayüz siniflərin üstün cəhəti, ən önəmli üstün cəhəti budur. Mən istəyərdim bizim gənclərimizlə söhbətə davam eləyək. Ümumiyyətlə, bax, bu qədər yüksək bal toplanması sizə bunda nə kömək eləyib, nə səbəbkar olub? Yəni ki, təbii ki, bu sizin birbaşa xarakterinizlə bağlı olan bir amildir. Yəni ki, siz bir sinifdə çox uşaqsınız. Amma məhz siz 300 bal toplamısınız. Öz uğur düsturunuzu deyin, öz tövsiyələrinizi digər illərdə daxil olacaq gənclərə buradan söyləyin. Məncə bir məqsədlər olmalıdır. Çünki məqsəddə başlanan hər bir şeyin sonu uğurlu olmalıdır. Yəni siz öz əyləncənizə heç vaxt ayırmırdınız? Ayırırdım. Mənim üçün çox önəmlidir. Məsəl üçün... Vaxtınızı necə time managementinizi necə qururdunuz? Əyləncə, mən əsasən bazar günlərimi boş saxlamışdım ki, aha. bu günlər sadəcə mənimdir, istirahat edeyim, əyləncəmi vaxt ayırım. Amma yerdə qalan 6 gün isə sırf dərslərimə məşğul olurdum. Həm də ki, tövsiyəm olardı ki, şagirdlərə məqsədlər olsun, həm də özlərinə qarşı məsuliyyətdə olsunlar, tələbkar olsunlar, amma çox da tələbkar olmaq lazım deyil. Və hər şeyin, keçən verişə demişdim, balanslı olması lazımdır ki, hı-hı. özümüzü çox yormayaq, bir şeydən bezməyək və o işi həvəslə yanaşaq. Bəs Aya, siz nə tövsiyə edərdiniz öz yaşıdlarınıza və sizdən belə deyil, daha aşağı sinifdə oxuyan gənclərə? Belə balları yığmaq üçün, məsələn, Nərmin kimi 300 bal yığmaq üçün daha çox çalışmaq lazım olurdu. Amma ki, mənə nəzərən Nərmin daha çox çalışırdı, yəni bunu görürdüm. Çox böyük zamanda Nərmini tanıram, daha çox çalışırdı. İndi dərslərdən çox, əlbəttə, əyləncəyə də Dərslərə daha çox məşğul olmaq lazımdır və əyləncə də əlbəttə balansı qurmaq lazımdır. Əgər siz bir tərəfdən həm sadəcə dərslərə fikir versəz, onda əyləncənizdən qalırsınız və avtomatik pis nəzərin statistikası düşməyə başlayacaq aşağı doğru. Dostlar, IT sahədə də artıq bugün kifayət qədər it addımlarla addımlayırsınız. Son olaraq deyərdiniz, özünüzü gələcəkdə bu sahədə harada görürsünüz, necə təsəvvür edirsiniz, nədir planlarınız? Burada təhsilimi alıb, xaricdə də bu sahədə peşəkarlaşmaq istəyirəm. Silikon Vadiyə yollanmaq istəyirsiniz də, belə başa düşürəm. Necə? Silikon Vadiyə. Bəli. Hə, inşallah, yolunuz açıq olsun. Necə tapdınız, minnətçim xanım. Siz də deyəsən, hə? Məndə daha çox süni intellekti inkişaf elətdirmək üçün fikirləşirəm. Yəni, informatika təhlükəsinin bu dəqiqə gələcəyi mən onda görürəm. Süni intellekti nə qədər çox inkişaf elətdirsə, o qədər bizə görə daha rahat olur. Aydındır. Və son sualımız da sizə, Bahar xanım. Bu siniflərə indi kim ki bu söhbətə baxdı, xəbəri yox idi, xəbər aldı, maraq onun içində yarandı. Qəbul şərtləri nədir? Nə vaxt baş verir, necə baş verir? Qısa bunu da deyin, sağollaşaq. Artıq qəbul başlayıb. Aprel ayının tam o ərəfədəyik. Bəli, qəbul başlayıb. digitalkills.edu.az saytına daxil olmaq var. Bir dənə təkrar eləyin. Digital Skills. Aha. Digital Skills. Aha. Daxil olmaqla qeydiyyatdan keçə bilərlər. Orada öz lazım olan hissələri doldururlar. Və imtihan vaxtı onların elektron poçt ünvanlarına göndərilir və imtihanda iştirak edirlər. Onların şəkildə öz Mars platformalarında tapşırıqları yerinə yetirirlər. Keçid balını toplayan hər bir şəxs. Nə qədərdir?
100 baldır əslində ümumi. 50 baldan, 60 baldan yuxarı yığa bilən şagirdlərimizi qəbul edirik. Çünki təməl bilikləri bizim üçün önəmlidir. Aydındır. Uğur olsun hamıya. Tam da məncə bu sualı verməyim çox yerinə düşdü ki, çünki hazırda o çox həll edici prosesdir. Çox sağ olun dostlar. Sizə uğurlar diləyirik. Bahar xanım, sizə də nailiyyətlər arzu edirik. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, bugün efirimizin qonağı 238 nömrəli məktəbin informasiya təmayülü sinfinin sinif rəhbəri Bahar Quliyeva və bu sinifin şagirdləri Nərmin Cəfərova və Ayaz Babaşova idilər.